Xoş gördük, İqtisadiyyat Xəbərləri efirdədir. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq. Azərbaycan sahibkarlarına Mərakeş vasitəsilə Afrika bazarlarına çıxış təklif edilir. Bu təkliflə Mərakeş Krallığının Azərbaycandakı səfiri Məhəmməd Adil Embar çıxış edib. Azərbaycandan daha bir ölkəyə şüşə butulkaların ixracına başlanılıb. Sumqay Kimya Sənaye Parkının rezidenti tərəfindən istehsal olunan şüşə butulkalar bu dəfə Gürcüstana göndərilib. İlkin mərhələdə Gürcüstana təqribən 3,5 min ədəd şüşə butulka ixrac olunub. Avropa Yenidən Qurma və İnkişaf Bankı indiyə qədər Azərbaycana 157 layihə üzrə 3,6 milyard dollar kredit ayırıb. Bu kreditlərin 54%-i özəl sektorun payına düşüb. Türkiyə yaxın vaxtlarda Ceyhan terminalına neft tədarükünü bərpa edəcək. Artıq Türk hökuməti Aralıq dənizi sahilindəki Ceyhan ixrac terminalına neftin tədarükünün bərpası ilə bağlı göstəriş verib. Xatırladaq ki, ötən gün Türkiyədə baş vermiş zəlzələ səbəbindən terminalın fəaliyyəti dayandırılmışdı. Ceyhan neft terminalı zəlzələnin episentrindən 155 km məsafədə yerləşir. İş tapmaq bütün dövrlərdə aktual olub. Kimisi təklif edilən işi bəyənmir, kimisi işə iş üçün müraciət edənlərin peşə hazırlığını. Belə halda sual yaranır. Görəsən, hansı işlə məşğul olmaq lazımdır ki, ona əmək bazarında tələb yüksək olsun? Əməkdaşımız Əli Rzayevin süjeti bu haqdadır. Gəlin izləyək. Əmək bazarında prioritet peşələr hansılardır? Çoxları hesab edir ki, ölkədə işsizlik var. Üstəlik, iş üçün müraciət etdikdə təcrübə tələb olunur. Bütün Azərbaycanda bu ümummilli problemdir. Stajın var mı? Stajın yoxsa biz sənə işə götürə bilmərik. Əsasən şirkət işlərində olur, şirkət işlərində, marketdə, nə bilim, hansısa özəl şirkətlərdə. Əksini düşünənlər də var. Yəni işləmək istəyənə iş tapılır deyirlər. Mənim başıma gəlməyib, özüm də universitet tələbəsiyəm. Yəni hara işə müraciət eləmişəm, CV vermişəm, götürüblər maşallah. Təbii ki, baxışlar fərqlidir. Təhlillər də göstərir ki, ölkədəki iş vakansiyaları az deyil. İşə götürənlərsə kadrların peşə hazırlığından narazıdır. Bizim əsas tələbimiz ondan ibarətdir ki, bizə minimum bacarıqları olmasa belə, minimum bilik səviyyələri olan tələbələri yönləndirsinlər. Onların orta məktəb səviyyəsini bitirdikdən sonra təbii ki, bu mümkündür. Və onları biz öz mütəxəssislərimizin yanında yetişdirərək, müəyyən peşə sahibləri elə bilər, bu müxtəlif sahələrə aid ola bilər. Minlərcə tələbə bununla demək olar ki, təhsil almadan bu sahələrə yiyələnə bilərlər və böyük bir miqdarda da əmək haqqına təbii ki sahib ola bilərlər. Onu deyə bilərəm ki, hal-hazırda 25 il ərzində sahibkarlar qeyri-formal təhsilə milyonlarca vəsait bəlkə də yatırmışdır və bunun da bəhrəsini görürük. Və mən deyə bilərəm ki, çox əminliklə deyə bilərəm ki, bugün sənaye sektorunda, istehsal sahələrində İşsiz qalan heç bir belə deyək, işçi yoxdur. Bəlkə də əksinə axtarılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Əmək Bazarı və Sosial Müdafiə Məsələləri üzrə Milli Observatoriyada əmək bazarında prioritet peşələri müəyyənləşdirmək üçün bazar təhlili aparılıb. İlk olaraq, iş elanları üzrə toplanılan 25 minə qədər vakansiya emal edilib. İkinci istiqamət üzrə isə işə götürənlərlə müsabiqə sorğuları keçirilib. Bu zaman peşə təhsili üzrə 20-yə qədər orta və iri sahibkarlıq subyektlərinin prioritet peşələr üzrə fikirləri öyrənilib. Bu təhlil olunan dövrdə, 2020-ci ildən 22-ci ilə qədər olan dövrdə daha çox işə götürənlər tərəfindən iş elanları saytlarında deməli, verilən vakansiya mühasiblərdir. Eyni zamanda kommersiya satışları üzrə agentlər, bura satın alma mütəxəssisləri və s. daxildir. Eyni zamanda proqram təminatı yaradıcıları, hansı ki developer dediklərimiz, həmçinin rəqəmsal marketing üzrə mütəxəssislər. İstehsal və xidmət sahəsində fəaliyyət göstərən sahibkarlarla sorğudan isə məlum olub ki, texnoloq və mütəxəssislərə kompüterlə idarə edilən avadanlıqların operatorlarına ehtiyac böyükdür. Kənd təsərrüfatında aqronomlara, mədən sənayesində metallurqlara tələb var. Gələcək dövrdə əsasən istehsal və texniki sahədə belə deyək, fəaliyyət göstərən kadrlara tələbin artacağını qeyd edirlər və bu sahədə belə deyək, kadr hazırlığının həyata keçirilməsinin zəruri olduğunu bildirirlər.
Görünən odur ki, cəmiyyət inkişaf etdikcə bütün sahələrdə olduğu kimi sosial-iqtisadi sferada da yeni çağırışlar meydana çıxır. Qalır həmin çağırışlara hazırlıqlı olmaq və yaranan imkanlardan istifadə etmək bacarığını nümayiş etdirmək. Əli Rızayev, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Bu arada onu da qeyd edək ki, Azərbaycanın əmək bazarında IT mütəxəssislərə ehtiyac çoxdur. Bu səbəbdən İqtisadiyyat Nazirliyinin tabelində olan 4-cü Sənaye İnqilabının Təhlili və Koordinasiya Mərkəzi müasir dövrün çağırışlarına uyğun olaraq kadr hazırlığı məqsədi ilə yeni layihəyə start verir. Azərbaycanın bir neçə bölgəsində ödənişsiz IT təlimlərinə start veriləcək. Təlimlər beynəlxalq ekspertlər tərəfindən 11 ay müddətində onlayn şəkildə aparılacaq. IT Hub Azərbaycan kursunu müvəqqətlə bitirənlər xarici şirkətlərdə işlə təmin olunacaqlar. Bu layihə çərçivəsində regionlarımızda yaşayan və bu sahəyə marağı olan yeni nəsil nümayəndələri üçün IT sahəsində bilik və bacarıqlarını artırmaq üçün treninqlərin keçirilməsi və gələcəkdə bu kursu uğurla başa çatdıran tələbələr üçün xarici şirkətlərdə onların işlə təmin olunması nəzərdə tutulur. Tələbələr Azərbaycanda yaşayacaq, bununla belə xarici ölkələrdə fəaliyyət göstərən mütərəqqi IT şirkətlərində işlə təmin olunacaqlar. IT Hub Azərbaycan layihəsi proqramlaşdırma, robot texnologiyaların idarə olunması, süni zəkə və digər sahələrə həyat edəcək. Bu layihədə Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfdaş qismində çıxış edir. IT Hub Azərbaycan layihəsinin reallaşmasına Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfindən 300 min dollar ayrılacaq. Layihəyə 80 iştirakçının cəlbi nəzərdə tutulub. Bunların 50% Naxçıvan, 50% isə digər regionların payına düşür. Layihə çərçivəsində Sumqayıt, Gəncə, Lənkəran, Şirvan, Mingəçevir və Naxçıvan Muxtar Respublikasında gənclər IT sahəsində bilik və bacarıqlara sahib ola biləcəklər. Onlar beynəlxalq və tanınmış şirkətlərdə treyninglər keçəcək və seçilən tələbələr beynəlxalq IT şirkətində işlə təmin olunacaq. Qlobal informasiya kommunikasiya texnologiyaları şirkətlərində zəmanəti distant məşğulluq bölgələrindən olan gənclərin işlə təminatına şərait yaradılacaq. Oxşar layihənin Bakıda keçirilməsinə isə regionlarda layihənin icrası başa çatdıqdan sonra qərar veriləcək. Samir Cəbbarov, İqtisadiyyat Xəbərləri. Davam edirik. Türkiyədə baş verən güclü zəlzələ ölkənin fond bazarında problemlər yaradıb. Belə ki, Borsa İstanbul, yəni İstanbul Birjası 100 fond indeksi 4,98% dəyər itirərək 4,748,25% bəndə çatıb. Qeyd edək ki, Borsa İstanbul 100 indeksinin tarixi rekordu 2 yanvar 2023-cü ildə baş tutan ticarət zamanı 5,704,8% bəndə olaraq qeydə alınmışdı. Bu tarixdən sonra isə səhm bazarının korrektə olunması müşahidə edilirdi. Xatırladaq ki, ötən gün qardaş Türkiyənin cənub-şərqində 7,7 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanlar ölkənin müxtəlif bölgələrində qeydə alınıb. Zəlzələ nəticəsində çoxlu sayda insan həyatını itirib. New York birjasında isə MTə birjasında təbii qazın qiymətləri artıb, artımları dəyərləndirən analitiklər hesab edirlər ki, bu ixracatçı ölkələr üçün yaxşı xəbər sayıla bilər. New Yorkun NYMEX birjasında təbii qazın qiymətində artımlar müşahidə olunur. Artım 1 milyon Britaniya termal vahidi üçün 0,61% bahalaşaraq 2 dollar 47 sent təşkil edib. Avropa bazarlarında təbii qaz qiymətlərində baş verən cüzi enmələr fonunda yaşanan müsbət dinamikanı dəyərləndirən ekspertlər təşvişi üçün əsas görmür. Hesab edirlər ki, volatillik dünyanın müxtəlif ölkələrində baş verən təbii və siyasi kataklizmlərin nəticəsidir. Artan qiymətlər ötən illərin maksimumunu yeniləyəcək. Qiymətlərin sabit qalmamasının son səbəbi Türkiyədə minlərlə insanın həyatını itirməsi ilə nəticələnən zəlzələnin baş verməsidir. Bakı Tbilisi Ceyhan deməli və Cənub Qaz Dəhlizi ilə bilirsiniz ki, daşınan neft qaz məhsulları əsas etibarilə Türkiyə ərazisindən keçir və ərazidə baş vermiş bu təbiət faciəsi zəlzələdən sonra bazarlarda da bir volatillik müşahidə olunmağa başladı. Çünki artıq proqnozlaşdırılmayan bir vəziyyətə gəlir. Yəni hazırda ixrac dayanılıbdır.
Millət vəkili hesab edir ki, Avropada qaz rezervuarlarında baş verən azalmanın da əsas səbəbi təbii fəlakətdir. Bu baxımdan tələbin çoxalması tezliklə köhnə qitə birjalarında mavi yanacağın qiymətini də artıracaq. Artım digər ixracatçı ölkələr kimi Azərbaycan üçün də müsbət xarakterizə olunur. Neftin qazın qiymətinin qalxması dövlət büdcəsinə gələn gəlirlərin artması deməkdir və Azərbaycan bugün Avropa Birliyinin əsas neft deməli diversifikasiyasında rol oynayan bir ölkə olaraq bundan sonra da həyata keçirəcəyi layihələrə gələcək bu gəlirləri yönləndirə bilər. Yəni biz bir pozitiv siqnalları ilk növbədə növbəti layihələrimiz üçün yarana biləcək maliyyə əsası kimi qəbul edirik. Ölkənin neft-qaz sektorundan formalaşan maliyyə büdcəsi isə eyni zamanda yeni investisiya deməkdir. Belə ki, Azərbaycanın qarşısında duran vəzifələrdən biri də Avropanın enerji təhlükəsizliyinin gücləndirilməsinə töhfə verməkdir. Bu baxımdan əlavə gəlirlər Cənub qaz dəhlizi kimi layihələrdə həcmlərin artırılmasına və diversifikasiyaya münbit şərait yaradır. Rövşən Əliyev, Elvin Qəhrəmanov, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, bugünlük də bu qədər. Mən sizinlə sağollaşıram. Azərbaycan televiziyasının efiri isə saat 17-də çıxışa doğru verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər. Thank you.